Türkiyə Azərbaycanı bolşeviklərə qızıl sikkə müqabilində satmamışdan 2 il əvvəl Britaniyaya satmışdır. Azərbaycan Demokratik Respublikası hökuməti 16 noyabrda General Thomsona İngilis ordu birliklərini qəbul etmək və Bakıda yerləşdirmək üçün bütün addımların atıldığını məruzə etdikdən sonra 17 noyabr günü İngilis qüvvələrinin Azərbaycana girməsinə heç bir problem qalmadı. Hökumət bu qərarı gizli iclasda qəbul etmişdi və 17 noyabr səhəri bütün vətəndaşlarımızı İngilis ordusunu dostcasına bir şəkildə qəbul etməyə çağırdı. Amma General Thomson vəziyyətin əleyhlərinə dəyişəcəyi ehtimalını nəzərə alaraq İngiltərənin İranda işğal edilən ərazilərə polis nəzarəti rəisi Joel Cockerellini də Bakıya dəvət etdi. Joel Cockerell İngilis müstəmləkə maşınının aparıcı sürücülərindən və müstəmləkə edilmiş ərazilərə təyin edilən xüsusi nəzarətçilərdən idi. Bakı limanına daxil olan ordunun tərkibində 800 nəfəri Hind olmaqla 1800 İngilis əskəri, həmçinin Fransız və Amerikan nümayəndələri də var idi. Ordunu Azərbaycan Demokratik Respublika hökuməti rəsmiləri qəbul etdi. Mərasimdə çıxış edən Xarici İşlər Nazirinin birinci müavini Adil Xan Ziyadxanov Azərbaycan xalqı adından belə dedi: Qədim mədəniyyətə sahib Avropa millətinin uca və müqəddəs hədəflər naminə xalqımızı da öz aralarına qəbul edəcəklərinə sarsılmaz şəkildə ümid bəsləyirik. Cavabında isə İngilis generalı belə cavab verdi: İngilis, Fransız və Amerikan müttəfiq qüvvələrinin nümayəndəsi və komandanı olaraq sizi təbrik edirəm. Osmanlı ilə bağlanan müqaviləyə əsasən Türk ordusundan nəzarəti təhvil aldığımızı bildirirəm. İngiltərə hökuməti ilk gündən etibarən Abşeron petrol yataqlarının İngilis əskərləri nəzarətində olacağını açıqladı. Bütün Azərbaycan vətəndaşlarına petrol rezervlərinə 16 kilometr radiusdan yaxınlaşmaq qadağan idi. Həmçinin yalnız ingilislər kimisə siyasi məhbus kimi həbs edə və hər hansı bir qəzetin nəşrini dayandıra bilərdilər. İngilislər Bakıya ayaq basdıqdan 3 ay sonra 27 fevral 1919-cu ildə fahişəxanaların açılması və fahişəliyin leqallaşdırılması barədə qanun da qəbul etdilər.